Biz görürük ki, bidət əhlinlə bizim əhlüsünnə vəl cəmaənə sələflərin fərqi nədədir? Dəlillərdə məsələn fikir versək, hətta dəlillərdə gətirməyində onlar gətirəndə dəlillər, ümumi dəlillər gətirirlər. Amma biz isə təfsilata gedirik. Dəlilləri yığırıq. Məsələn, çünki düzgün nəticə çıxmaq üçün yollar var. Gəlir dəlilləri cəm eləmək. Və budur bəzilərində məsələn çatışmayan cəhət. Məsələn, oxuyur bir dənə dəlili, cəm etmədən nəticə çıxardır. Hansı ki, nəticə çıxartmaq da elə deyil. Necə bilirsiniz ki, vəziyyət ümumiyyətlə heç də yaxşı deyil, ümumiyyətlə müsəlmanlar arasında. Xüsusən də, düzdür, cavanlarda dönüş var dinə, ancaq vəziyyət necədir? Vəziyyət belədir ki, alimlərə münasibət, elm əhlinə münasibət, alimlərə bağlantı demək olar ki, qırılıb. Qırıblar bunu. Və nə üçün? Təbii ki, vəziyyət belədir ki, o vaxt ki, məsələn, cavanlar görəndə ki, bəzi ölkələrdə, məsələn, müsəlmanların haqları tapdalanır. Məsələn, müsəlmanları öldürürlər, qırırlar və s. Bəzi cavanlar gözləyir ki, alimlər bu saat elan edir cihad. Yəni, addım atsınlar hansısa. Görəndə ki, alimlər atmır, bu cavanlarda bu şübhə yaranır. Şübhə yaranır alimlərə qarşı. Ya bəziləri deyirlər ki, o alimlər işləyirlər harasa, ya deyirlər ki, bəziləri bunlar qorxaqdırlar və ya bəziləri avamlar deyirlər ki, bunlar saray alimidir, yəni hakimiyyət nədir, onu eləyirlər və bəziləri cürbədə şeylər deyirlər, özünüz də eşidirsiniz. Təbii ki, bu təhlükədir böyük, yəni alimlərdən çəkinmək böyük təhlükədir. Alimlərdən çəkinmək həmçinin bu deməkdir ki, elm öyrənmək artıq lazım deyil. Ona görə fikir versin o firqələrə, elm bəziləri tələb etsə də özləri tələb edirlər, özləri oxuyurlar. Yəni, alimlərə ehtiyac olmadan. Və özləri də deyirlər ki, öz aralarında təbliğ edirlər ki, əlhəmdə Quran tərcümə olunub, hədislər tərcümə olunub var, oxu özün başa düşkünə. Bu, böyük təhlükədir. Bunu deyən özü təhlükəyə salır. Çünki əgər tutaq ki, bu 10 nəfərin içində deyirsə bunu, bu cür üslubla. Və bilmir ki, bu, əgər biz Quran sünnəni hamısına həvalə eləsək, belə öz necə başa düşürsünüz, özünüz, hər şey aydındır göyə ki, və hər şey aydın deyil axı. Ona görə bir təfsirlər yazılıb. Təfsirlər nə üçün yazılıb? Rahatlaşdırmaq üçün, Quran ayələrini düzgün başa düşmək üçün. Hədislər, sahabilərin sözü, alimlərin şərhi, bunlar hamısı cəm olunur ki, düzgün başa düşmək üçün, haqqı tutmaq üçün. Və deyirsən ki, sənə ki, alimlər satqındır, bunlar saray alimlərdir hamısı və ya haraç işləyirlər, heç uqla asma olaraq, özün oxuyur, özün şeylə. O adam özü bilmir ki, bu 10 nəfərin arasında deyəndə bunu, 10 nəfərin hərisinin bir dənə ağlı var. Ola bilər, hamı düzgün başa düşməyəcək, bir dənə, yəni o deyən kimi. Hər kəs başqa cür başa düşəcək, sabah ona qarşı çıxacaqlar. Bu 10 nəfərdən neçəsi. Özün təhlükəyə salır. Amma sadəcə bilmir. Ola bilir ki, alimlərdən uzaqlaşdıranda cavanları hələ olacaq. Ona görə fikir verirsiniz, haqqı başa düşmək üçün, bilmək üçün dəlillərlə, əgər istəyirsənsə, mütləq dəlillər cəm eləmək lazımdır məsələdə. Hətta düzgün nəticə çıxarırsan. Həmçinin, bu da mühümdir, cəm eləyəndən sonra. Baxmaq lazımdır, alimlər nə deyib bu məsələdə? Və hələ mən danışmıram, cəm eləyib bacarırsan, yoxsa yox. Çünki elm hasant deyil, elm üçün gərək oxuyasan. İslam belə deyir ki, sən dünən gəlmişsən dinə, ibadətə başlamışsan, bir dənə kitab tovhidi tərcüməsin, oxumanla artıq sən dünkü qutardı. Mənim üçün fikir versin, dəlillərinə olanın, məsələn, bidət əhlinin çox var, ümumi dəlillərdir. Necə ki, məsələn, rafislərin və ya sufilərin, və ya xavaricdən quyruqları və s. masirlərin dəlillərinin fikir versin, ümumi dəlillərdir. Məsələn, deyir ki, Allah subhanətə buyurur ki, kim kafirlər dostusu, o da onlardandır, məsələn. Qutardı. Qəti şəkildə bu elə yanaşır ki, məsələyə, elə başa düşürür ki, kafirlə heç bir əlaqə olmaz. Əksinə görəndə belə nifrətlə baxmasan, fürsət düşsə öldürmək. Belə təbliğ olunur.
Amma hansı ki bilmir ki həmən ay Quranda bu ayəni nazil edən həmən başqa surədə, başqa ayədə deyir ki, əhli kitabdan sizə evlənmək halaldır. Yaxşı onda onun hələ mövqeyinə elə çıxır ki, Quranda ziddiyyət var. Necə yəni Allah Subhanahu deyir, onlarla dost olmayın, onları sevməyin. Kim olar, dostu o da onlardandır. Başqa ayədə deyir ki, onlarla evlənə bilərsiniz. Bu nə deməkdir? Deməli, Quranda da ziddiyyəti yoxdur axı. Deməli, nəsə başqa şeylər var. Deməli, bu ayı birbaşa tutulmur. Bu ayə şərhi var. Necə dost tutmaq, necə sevmək, nəyi sevmək, kimi. Deməli, şərhi var. O, bu da çaşdıran. Ona görə, məsələn, bir də təhlilə fikir versəz, çox dəlillərin ümumi dəlillərdir. Məsələn, deyir ki, Şeyx Rüstam dedi, bələ, çox qutardır. Və ya məsələn, Şeyx Albani deyib ki, Fələstində cihad fard olaydı, hər bir müsəlmana. Çox. Şeyx Albani deyib ki, Fələstində deyib onu. Hamı deyib onu. Lakin, deyib ki, ged orada döyüş günə. O, başqa məsələdir. Başqa məsələdir. Yəni, məsələ fard olayın, o demək deyil, elə o saat. Fard olayın da həc. İndi durub həcə gedə bilərik, yox. Yəni, şərtlərinin həcərindən, həcərin şərtlərindən biri gerək, zilə həcə ay girə, vaxtı. Həmsinində baxma lazım, imkanı var, yoxsa yoxdur. Məsələn, cihad, zəkat da fard olayın deyil, lakin o demək deyil ki, çıxart cimləndir, nə varsa hamısını atkinə. Yox, nisab var. O nisab olandan sonra, o bir il ərzində sən, bir il tamamından sonra çıxardırsan kifaz yalman. Həmçin oruc da, həmçinin namaz da, həmçinin belə də. Cihad da həmçinin. Cihad da ibadətdir, onun da qaydası var. Belə birbaşa işinə tətbiq eləmək olmaz. Belə şeylər çaşdırırsınlar cavanları.